çarəyəm, olsa da yer bir neçə peymanədir. Məsti xərab elə yinə bilməyəm, badə nədir, sağ deyil, səhvə nədir. Xarabat yolun ta gedib, məçidə qoymaz dəxi viranədir. Yar yenə cəlbə edib o anam, cümləyə yaşadı hüvəyə. Təcəlləs var Turidə Musaya təcəllə nədir? Əfəsi afaqa təcəlləs var Turidə Musaya təcəllə nədir? Kimi təbi şəkər xalq